Salam uşaqlar, hər birinizi xoş gördüm. Bugün, yəni 7 aprel keçirilən buraxılış imtahanının suallarını sizinlə bölüşəcəm. Qrammatika suallarını YouTube kanalımda artıq yerləşdirmişəm. Bu videoda isə düşmənlə üz-üzə mətnin izahını sizinlə bölüşərəm. Mətni oxumuram, çünki onsuz özünüz oxumuş olarsınız. Baxırıq suala. Birinci sual deyir ki, deyir ki, mətnə əsasən cədvəldəki doğru fikirləri müəyyən edin. Problemim. Yaradan qüvvə problemin səbəbi. Problem nə idi? Problem Sabirin təzyiqə məruz qalması, savadsızlığın ləğvi quşlarının etimadını doğrultmaması. Burada problem Sabirin təzyiqə məruz qalması, xüsusən məktəb direktoru Əhməd Kamal ona təzyiq edirdi. Məktəbin müdürü gözətçi, problemi yaradan qüvvə. Problemi yaradan qüvvə məktəbin müdürüydü, gözətçi deyil. Gözətçi sadəcə gəlib, onu çağırmaya gəlmişdi. Ona görə 4 olmaz, 2 olmaz. Problemin səbəbi, Sabirin müəlliminə sonsuz sevgisi, Əhməd Kəmalın Sabirin əqidəsini qəbul etməməsi, Sabirin müəlliminə sonsuz sevgisi problemin səbəbi deyildi. Problem Əhməd Kəmalın Sabirin əqidəsini qəbul etməməsiydi. Yəni, burada cavabımız olacaq 1, 3 və 6 D variantı. Kim əgər D variantını yazıbsa, doğru yazıb. Keçirik növbəti sualın izahını. 42-ci sual. Mətnin məzmununa uyğun plan ardıcılığını müəyyən edin. Bilirsiniz ki, mətnin məzmunu deyəndə burada nəzərdə tutulur giriş, əsas və nəticə hissəyə uyğun yazmaq lazımdır. Xoşa gəlməz dəvət, baxışların toqquşması, cəsarətli qərar, ustadına heyran olan şair Sabirin zəhni. Ustadına heyran olan şair, çünki giriş hissədən biz görürük ki, Seyid Əzim Şirvanində danışılır və onun şeylərinə heyran olduğunu bildirilir. Ona görə də birinci biz seçəcəyik, dördü. Sonra Sabirin zəni qapı döyülür. Sabir orada zən edir ki, ya onun yanına gələn müdavimdir, ya da kənddən olan biridir. Ona görə də biz seçirik, beşi. Sonra xoşa gəlməz dəvət, çünki gözətçi gəlir, onu dəvət edir ki, müdürün otağına bir. Baxışların toqquşması gəlir müdürlə, yəni direktorla baxışlar toqquşur. Sonra da cəsarətli qərar, hansı qərar idi ki, direktor ona təklif edir ki, ya sən qalmalısan, ya sən getməlisən, ya mən getməliyəm. Həmin zaman şair cəsarətli bir qərar verir ki, mən gedərəm, deyir. Ona görə də şuala 42-də olacaq D variantı. Kim əgər D variantını yazıbsa, doğru olacaq. Növbəti, mətnin ötülən yerinə hansı ifadələr yazılsa, məzmununa xələl gəlməz. Məzmununa xələl gəlməz, yəni məzmun pozulmaz deməkdir. Gəlin, oxuyaq həmin cümləni. Baxın, burada mətindədir ki, amma Əhməd Kəmalın istehsaları onun təngə gətirmişdir, təhdid etmişdir, boğaza yığmışdır, insafa gətirmişdir, heyran etmişdir. Şuala, təngə gətirmişdir, yəni bezdirmişdir. Təhdid etmək qorxuya salmaqdır, yəni qorxutmaqdır. O da heç nədən qorxmurdu. Yəni burada qorxuya salmaq yox, daha çox onu bezdirmişdir. Yəni əgər, belə deyəksə, qorxu ilə bağlı bir fikir orada yoxdur. Ona görə iki olmaz, boğaza yığmışdır, bəli. Yəni biz elə bir fikir yazmalıyıq ki, bezmək mənasında olsun, insafa gətirmişdir, xeyr, heyran etmişdir, xeyr. Ona görə də şuallar burada olacaq 1 və 3 C variantı. Kim əgər C variantı yazıbsa, doğru yazıb. Növbəti. Mətnə görə əsaslandırmaq mümkündür. Sabirin öz mövqeyində heç bir güzəştə getmədiyini, bəli. Çünki
Əgər güzəştə getsəydi, o həmin məktəbdə qalıb işləyəcəkdi, məktəbdən getməzdi. Yəni, direktorun fikri ilə razılaşardı. Məsələn, biz mətnində də görürük ki, o güzəştə getmir və məktəbi tərk edir. Ona görə biri seçirik. 2. Sabir Əhməd Kəmal otağına getmək istəmədiyini, bəli, bunu mətnində görürük ki, getmək istəmir, sadəcə məcburi şəkildə gedir, yəni biz bunu mətnində görə bilirik. 3-də Balaxanların məktəbinin müdiri ilə eyni fikirdə olduğunu, yox, Balaxanların fikri mətnində verilməyib, siz mətnində özünüz baxarsınız, görərsiniz ki, Balaxanların fikri orada verilməyib, ona görə biz 3-ü yaza bilmərik. Əhməd Kəmanın türk dilinin keşfində durduğunu, bununla bağlı bir fikir yoxdur. Türk dilinin, məsələn, mətnində gedək, görək, baxaq burada. Sadəcə olaraq uşaqlar... Belə bir fikir yoxdur, ona görə biz bunu əsaslandıra bilmərik. Sonra keçirik Seyid Əzim şeirinə vətən sevgisinin təbliğ etdiyini. Bəli, bunu əsaslandıra bilərik, çünki mətnində baxırıq ki, Seyid Əzim öz Xtəvəsada vətən gəncliyində məclis edərək söylədiyi məşhur şeirini oxumuşdur. Vətənə ən böyük məhəbbət var idi ustadın bu şeirində. Görürsünüzmü, mətnində olduğuna görə biz bunu əsaslandıra bilərik. Ona görə uşaqlar, burada bizim cavabımız olacaq 1, 2 və 5. Kim əgər uşaqlar C variantını yazıbsa, o düzgün yazıb. Mətnində tünd qara hərflərlə verilmiş sözün qarşılığını işləndiyi cümlələri müəyyən edin. Biz burada gələk görək tünd qara hərflərlə yazılan hansıdır? Tünd qara hərflərlə yazılan qayədir. Qayə də uşaqların məqsəd deməkdir. Deyir ki, bizdən sual nə tələb edir? Deyir, tünd qara hərflərlə verilmiş sözlərin qarşılığını, qayə məqsəd, amal qarşılığı onlardır. Görək, hansı cümlədə var? Amal uğrunda ölmək əbədi yaşamaqdır, biri seçə bilərik. Böyük insanlar öz qarşılarına böyük məqsədlər qoyur, bəli, bunu da seçə bilərik. Ağlın qavradığı və inandığı hər şey etmək mümkündür, xeyir. Qaydalar haqsızlığa uğramasınlar deyə müdriklər üçün qoyulmuşdur. Bu da xeyir. Deməli, olacaq 1, 2, çünki məqsəd və amal sözləri yoxdur uşaqlar. 1, 2, Y variantı uyğun gəlir. 46-cı suala baxırıq. Deyir ki, bir dəqiqə. Hansı cümlələrdə mətnin əsas hissəsini genişləndirmək olar? Ustadı vətən necə dərin sevgilə sevirmiş. Bu uşaqlar giriş hissəyə aiddir. Ona görə bir olmaz. Bizdən diqqət eləyək ki, əsas hissəni soruşur. Ona görə biz bir olan variantı çıxırıq. C variantı olmaz, B variantı olmaz, Y variantı da olmaz. Onun bu son gedici düşmənin yaddaşında həmişəlik qalacaqdır. Bu da uşaqlar nəticə hissələrdir. Ona görə iki olan variant da olmaz. Otaqdan çıxdı, qapının ardınca örtüb müdürün yanına yollandı. Əsasən genişləndirmək. Hə, bunu genişləndirə bilərik. Sonra müdür ax köynəklə əyləşmiş, saçları dağınıq idi. Bəli, əsas hissədə o müdürlə danışır, ona görə 4-ü seçə bilərik. Qoca gözətçinin üzündə müəllimi bu vaxt narahat etməyin utancaqlığı vardı. Bəli, bununla da genişləndirə bilərik. Ona görə 3, 4, 5 A variantı.